Denizin derinliklerinde yaşayan. Gayri adi canlı. Deniz kirpisi. Deniz kirpisi gayri adi görünüşe malik onurgasız canlıdır. Bedeni kabukla örtülmüyor. Lakin düşmanlarına müdafiye olmak için güçlü bir silahı var. Tikanlar. Deniz kirpisinin tikanları hareketlidir. Uzunluğu 30 cm çatır. Bəzi növlərin tikanları isə zəhərli olur. Bədəndən çıxan boru şəkilli ayaqlar elastik və əmici xüsusiyyətə malikdir. Dəniz kirpisi bu ayaqların köməyi ilə asanlıqla qayalara yapışır və dənizin dibində hərəkət edir. Bu borular işığı, istiliyi və sudakı titrəyişi hiss edir. Dəniz kirpisi axınla sürüklənən planktonları bu əmici boruları ilə tutur. Borular həmçinin qəlsəmə funksiyasında yerini yetirir. Qazlar mübadiləsi və artıq maddələrin bədəndən xaric olması həmin borular vasitəsilə həyata keçir. Dəniz kirpisinin ağzı bədənin alt hissəsində yerləşir. Qayaların üzərindəki yosunları dişləri ilə qaşıyaraq yiyir. Bu canlıların çoxalma metodu olduqca maraqlıdır. Yan yana gəldikdə, eyni anda dişi yumurtaları erkək isə spermanı axına tökür. Bu hüceyrələrin sayı milyonlarladır. Yumurtalarla spermalar bir-birinə qarışır. Dişidən gələn genlər erkəyin genləri ilə birləşir. Bu hüceyrədəki genlərin sayı yarıya endirilmişdi. Beləliklə, erkək və dişidən gələn genlər birləşdiyi zaman sağlam dəniz kirpisi hüceyrəsi əmələ gəlir. Hüceyrələr birləşdikdə dərhal bölünərək çoxalmağa və ixtisaslaşmağa başlayır. Bölünən və ixtisaslaşan hüceyrələr müəyyən müddətdən sonra sürfəyə çevrilir. Dəniz kirpisinin tikana bənzər çıxıntıları, boru şəkilli ayaqları, həzm sistemi və müxtəlif toxumaları sürfə mərhələsində inkişaf etməyə davam edir. Gördüyünüz dəniz kirpisi fosilinin təqribən 295 milyon il yaşı var. Bu canlı yaradılmış digər bütün canlılar kimi milyonlarla ildir ki, heç bir dəyişikliyə məruz qalmıyor. Bu da təkamül prosesinin həyata keçmədiyini və bütün canlıların Allah tərəfindən yaradıldığını sübut edir. Dəniz kirpisini yaradan və həyatının hər mərhələsini təyin edən sonsuz qüdrət sahibi Uca Allahdır. Qovulmuş şeytandan Allaha sığınıram. Əbədi olan ancaq odur. Ondan başqa heç bir tanrı yoxdur. Elə isə dini yalnız ona məxsus edərək dua edin. Aləmlərin Rəbbi olan Allaha həmd olsun.